Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz kimi Miss Hırvatiya 2016 titulunun galibi Ivana Knol Bakıya gəlib. Akşamaz haber verir ki, model ötən gün Çərişəhər gəzintisinə yollanıb. O Bakıdan görüntülər yayımlayaraq ilk dəfə qutab yediyini vurğulayıb. Ivana'nın səfərinin məqsədi 28-30 aprel tarixində Bakıda keçiriləcək Formula 1 Azərbaycan Grand Prix'sini izləməkdir. Model ötən gün akşam bununla bağlı keçirilən gecəyə də qatılıb. Qeyd edək ki, Ivana 2022-ci ildə Qətərdə keçirilən Dünya Kuboku zamanı məşhurlaşıb. O, açıq geyimdə maç izləməyə yollanıb. Mediada Qətərdə insanların onun ölkəyə gəlişinə qadağa qoyulması, həbs olunmasını tələb etdiyi yazılıb. İnsanlar hətta modelin maç izləməyə buraxılmamasını istəyib.